Tbilisi'de Gürcistan-Azərbaycan gənclərinin networking forumu keçirilib. Gürcistanın paytaxtı Tbilisi'de Azərbaycan Respublikasının Gənclər və İdman Nazirliyinin dəstəyi ilə Qızılbaş Gənclərini Maarifləndirmə İctimai Birliyi və Mirzə Fətəli Axundzadə adına Azərbaycan Mədəniyyəti Müzeyinin birgə təşkilatçılığı ilə Gürcistan-Azərbaycan gənclərinin networking forumu keçirilib. Tədbirdən öncə Bakıdan forum üçün Gürcistana səfər edən heyət Ulu Öndər Heydər Əliyevin Tbilisi şəhərində ucaldılan abidəsini ziyarət ediblər. Forum tanınmış jurnalist Xanlar Mehdiyevin aparıcılığı ilə öz işinə başlayıb. Tədbirdə Azərbaycanın ərazi bütövlüyü uğrunda canlarından keçmiş qəhrəmanların xatirəsi ehtiramla anılıb. Sonra Azərbaycanın və Gürcistanın dövlət himnləri səsləndirilib. Layihənin rəhbəri Qızılbaş Gənclərini Maarifləndirmə İctimai Birliyinin icraçı direktoru Aqil Ələsgər açılış çıxışı edərək Azərbaycan və Gürcistan arasındakı tarixi bağlardan söz açıb. 2024-cü ilin Azərbaycan prezidenti İlham Əliyev tərəfindən Yaşıl Dünya naminə həmrəylik ili elan olunduğunu qeyd edərək, Azərbaycanın tarixi tədbir olan COP29-a ev sahibliyi etməsinə sayılı günlər qaldığını bildirən Aqil Ələsgər vurğulayıb ki, rəsmi Bakı tədbirə tam hazırdır. Azərbaycanın Gürcistandakı fəvqəladə və səlahiyyətli səfiri Faiq Quliyev çıxış edərək ölkələrimiz arasındakı dostluq və əməkdaşlıq münasibətlərinin inkişafı barədə məlumat verib, əlaqələrimizin strateji tərəfdaşlıq səviyyəsinə yüksəldiyini diqqətə çatdırıb. Sonra diplomat COP29 barədə ətraflı məlumat verib. Bildirib ki, bu mötəbər tədbirin keçirilməsində dövlət orqanları ilə yanaşı, qeyri-hökumət təşkilatları da səylə çalışırlar. Daha sonra Gənclər və İdman Nazirliyinin sektor müdiri Elşən Qəhrəmanov və Azərbaycan Mədəniyyət Mərkəzinin direktor müavini Leyla Əliyeva çıxış edərək COP29-un önəmi və Azərbaycan gənclərinin beynəlxalq tədbirlərdə iştirak təcrübələri ilə bağlı danışıb. Azərbaycanla Gürcistan arasındakı siyasi və mədəni əlaqələrin inkişafına gənclərin qatqısından bəhs ediblər. Daha sonra Azərbaycan-Gürcistan əlaqələrindən bəhs edən qısa film nümayiş olunub. Gənclərin təşəbbüsü və inkişafına dəstək İctimai Birliyinin sədri Toğrul Allahverdiyevin moderatorluğu ilə Gürcistan-Azərbaycan gənclərinin Yaşıl Dünya naminə panel iclası olub. Paneldə Gürcü Analitik, Gürcistan Yaxın Şərq və Qafqaz Tədqiqatları İnstitutunun direktoru Vasili Papova, jurnalist araşdırmaçı Lika Jojoliani, Aktual saytının baş redaktoru İlkin Hüseynov və Beynəlxalq Qara Dəniz Universitetinin idarə heyətinin üzvü professor Aygül İsayeva ölkələr arası əlaqələrin gənclərə sirayət etdirilməsi, gənclərin şəbəkələşmə potensialının gerçəkləşdirilməsi ilə bağlı müzakirə aparıblar. Sonda çıxışçılara plaket təqdim olunub və xatirə şəklinin çəkilməsi ilə forum öz işini yekunlaşdırıb. Qeyd edək ki, forum çərçivəsində Gürcistanlı soydaşlarımızla da görüş keçiriləcək. Xatırladaq ki, forum Gənclər və İdman Nazirliyi tərəfindən gənclər təşkilatlarının fəaliyyətlərinin dəstəklənməsi məqsədi ilə 2024-cü il üzrə elan edilmiş qrant müsabiqəsi çərçivəsində keçirilib.